Azərbaycan Prezidenti İlham Əliyev, Xorvatiya Başnazirinin birinci müavini, Xarici və Avropa İşləri üzrə Nazir Vesna Pusic'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan-Xorvatiya münasibətlərinin siyasi, iqtisadi və digər sahələrdə dinamik inkişafından məmnunluq ifadə edilib. Enerji sahəsində əməkdaşlıq üçün yaxşı imkanların olduğu bildirilib və bu baxımdan Cənub Qaz Dəhlizinin əhəmiyyəti vurğulanıb. Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlıq və qarşılıqlı maraq doğuran bir sıra məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Vergilər Naziri Fazil Məmmədov Salyanda vətəndaşları qəbul edib. Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbərlərinin bölgələrdə vətəndaşların planlaşdırılmış növbəti qəbulu zamanı Fazil Məmmədov Salyan şəhəri Heydər Əliyev mərkəzində Salyan, Neftçala və Saatlı rayonlarından olan vətəndaşları qəbul edib. Qəbul zamanı əsasən vergilərin hesablanması, ödənilməsi, nəzarət kassa aparatlarının tətbiqi, vergi nəzarəti tədbirləri sahəsində sahibkarların qarşılaşdıqları problemlər, vergi ödəyicilərinə göstərilən xidmətlər, kiçik sahibkarlığa güzəştli kreditlərin verilməsi, vergi orqanlarına işə qəbul və digər məsələlərlə əlaqədar 40-dan çox vətəndaş Vergilər Nazirinə müraciət edib. Qəbul zamanı qaldırılan problemlərin əksəriyyəti yerindəcə öz həllini tapıb. Müraciətlərin bir qismi qeydə alınıb. Digər müraciətlərin araşdırılması üçün nazir tərəfindən müvafiq göstərişlər verilib. Ölümcül Ebola virusunun yayıldığı Qərbi Afrika ölkəsi olan Liberiyada virusun zəiflədiyi açıqlanıb. Görülən tədbirlər virusun səbəb olduğu ölümlərin azalmasında böyük rol oynayıb. Təxminən 13700 Ebola virusunun aşkarlandığı ölkədə indiyə qədər 2700-dən artıq insan həyatını itirib. Ümumdünya Səhiyyə Təşkilatı rəsmisi Bruce Aylward virusla mübarizədə əhalinin şüurlu şəkildə hərəkət etməli olduğunu açıqlayıb. Stat. Qəbul edilən qərarları yerinə yetirərək, dəfn prosedurunu təhlükəsiz şəkildə həyata keçirərək, lazımi mənbələrdən düzgün məlumatlar əldə edərək sürətli dəyişiklik görmək mümkündür. Əhalinin özünü təhlükəsiz hiss edə bilməsi və özünü qoruması baxımından böyük əhəmiyyət kəsb edən bu addımlar virusla mübarizəyə də müsbət təsir göstərir. Statın sonu. Səhiyyə ekspertləri ölümlərin getdikcə azalmasının və xəstəlikdən xilas olanların sayının artmasının virusun nəzarət altına alındığını göstərmədiyinə dair xəbərdarlıq edib. Ukraynada gərginliyin hökm sürdüyü bir zamanda NATO ilə Rusiya arasında başlayan gərginlik son 48 saatda daha da artıb. NATO Rusiyanın soyuq müharibə dövründən qalma strateji bombardıman təyyarələrinin Qaradəniz və Baltik dənizi üzərində vaxtaşırı görünməyə başladığını açıqlayıb. Rus hərbi təyyarələri qrup şəklində Estoniya və Norveçin hava məkanına yaxınlaşıb. Daha sonra NATO təyyarələri ilə dairəvi uçuş həyata keçirərək bazaya qayıdıb. Rus hərbi təyyarələrinin Qaradəniz üzərində Türkiyənin F-16 təyyarələri tərəfindən bir müddət izləndiyi açıqlanıb. NATO isə hər hansı bir ölkənin hava məkanının pozulmadığını bildirir. Xatırladaq ki, keçən həftə kəşfiyyat uçuşları həyata keçirən Rus hərbi təyyarələri Estoniyanın hava məkanını pozmuşdu. Misir radikal amillərin girişinə və silah qaçaqmalçılığına mane olmaq məqsədi ilə Qəzza zolağı sərhəddində tampon bölgə qurmaq qərarına gəlib. 500 metr enində olması planlaşdırılan bölgədə yerləşən evlər sökülməyə başlayıb. Sərhəddə daimi evləri olan qəzzallara evlərini tərk etmələri üçün təzminat ödənəcək. Refah şəhərinin sərhəddində yaşayanlar vəziyyətin gərginliyindən şikayət edib. Stat. Hər gün sərhəddə partlayış səsləri eşidirik. Bu tərəfdə yaşayanlara atəş açırlar. Buranı izolyasiya olunmuş yerə çevirməyə çalışırlar. Statın sonu. Tampon bölgə ideyasını sürətləndirən isə keçən həftə Sina yarımadasında Misirin polis idarələrindən birinə həyata keçirilən hücum nəticəsində 33 hərbiçinin öldürülməsi olub. Tunisdə keçən bazar günü keçirilən parlament seçkisinin rəsmi nəticələri açıqlanıb. Müstəqil Ali Seçki Komissiyası səslərin təqribən 35%-ni toplayan dünyəvi Nida Tunis Partiyasını qalib elan edib. Beləliklə, Nida Tunis Partiyası parlamentdə 85 millət vəkili ilə təmsil olunma şansı əldə edib. İslam yönümlü Nahda hərəkatı isə 217 üzvlük parlamentdə 69 millət vəkili ilə təmsil ediləcək. Rəşid Qannuşinin rəhbərlik etdiyi Nahda hərəkatı bundan əvvəlki seçkilərdə əldə etdiyi uğuru bu dəfə təkrarlaya bilməyib. Seçki komissiyası eyni zamanda seçicilərin 75%-nin seçkidə iştirak etdiyini qeyd edib.
İsveç hökuməti Fələstinin dövlət müstəqilliyini rəsmən tanıyıb. İsveçin Xarici İşlər Nazirliyi məsələ ilə bağlı rəsmi məlumat yayıb. İsveçin yeni baş naziri Stefan Levin hələ oktyabrın 3-də ölkəsinin Fələstini müstəqil dövlət kimi tanımaq niyyətində olduğunu bildirmişdi. İsveç Avropa Birliği ölkələri arasında bu addımı atan ilk ölkədir. Xatırladaq ki, dünyanın 134 ölkəsi Fələstin dövlətini rəsmən tanıyıb. Şri Lankada torpaq sürüşməsi baş verib. Paytaxt Kolombo'dan 200 kilometr şərqdə yerləşən Koslanda kəndində leysan yağışlar səbəbi ilə baş verən torpaq sürüşməsində ən az 140 ev yararsız vəziyyətə düşüb. Fəlakət zamanı 10 nəfər həyatını itirib, təxminən 300 nəfər itkin düşüb. Ölü sayının arta biləcəyindən narahatlıq duyulur. Sürüşmə 3 kilometrlik ərazini əhatə edib. Bəzi evlər 9 metr dərinlikdə palçığın altında qalıb. Muson yağışlarının səbəb olduğu torpaq sürüşmələrinin mütəmadi olaraq baş verdiği Şri Lankada 2011-ci ildə 300 bin nəfər evini tərk etmək məcburiyyətində qalmış, 23 nəfər həyatını itirmişdi.